La illallah ve sallallahu ala seyyidina Muhammed ve alihi ve sellem. Esselamu aleyküm ve rahmetullah ve berekatuh. Euzu billahi mineşşeytanirracim. Bismillahirrahmanirrahim. Elhamdülillahi'llezî halakas semâvâti vel ardı ve ce'ale'z-zulumâti ve'n-nûr. Summellezîne keferû bi rabbihim ya'dilûn. Ves-salâtu ves-selâmu alâ seyyidil mürselîn. سيد الأنبياء والمرسلين أبي القاسم محمد وعلى آله الطيبين الطاهرين ولا سيما بقية الله في الأرضين أزمي أزيز دار دعوة اليوم الله تعالى تقواسنا أبدية بارد المغن هولو var çok sehemledi. Sahmi cindi, sade dör insan dünyasına vazeliye. Rahiyeye üzmadi, kıyamete sığradi. Bir lahze tamam zilveler avaz oley. Yorgandaşa içindedi, teze sahneler görey. Bimaristandadi, teze mucudat görey. O mucudat içi tezesimi öz işidi, öz amalidi, öz niyetidi, öz fikridi. Bir lahza gözün gibi, gözün behişte görey, behişte barzakta ya cehenneme barzakta. Rivayette var, hara çefenin teri kurmayıp deyik, hurul eynine muanak eyleyik. Emir Aleyhisselam buyuruyor ki, zenciri, nehravanda atın teri, hala kurmamış, onlar varid oldular cehenneme. Yani Peygamberimiz Emir Aleyhisselam'a haber verdi. Dedi ki, senden havarit cenceleyecekler. Onların hele atlarının teri kurmayıp, varid olacaklar cehenneme. Emir Aleyhisselam'ın bir sözü var, ne kadar de söz ağır. Hazreti Rey, وَمَا بَيْنَ اَحَدُكُمْ بَبَيْنَ الْجَنَّةِ اَوِ النَّارِ اِلَّا الْمَوْتِ اَنْ يَنْزِلَ بِهِ Sizle behişli cehennemin arasında fasile feget ölümdi. Yani öldük, özün ya behişte görecek,
Ravzatun min riyadil cenne. Ya da özün cehennemde görecek, kâbr hıfratun min hıfârin nâr. Ne de ki Kur'an'da okuysan, fe uğriku fe udhilu nâra. Fir'aniyane Allah danışan dedi, fe uğriku fe uğriku fe udhilu nâra. Ele gergi olmak hemen, otun içine çeşmek hemen. İndi cehennem bir taraf edi ama Allah-u Teala'yla mülakat edecek. Allah-u Teala giyafiye bakacak. Evvel işi için meyyetle görenler Allah'ın mahzarında hazır ederler. Allah döne döne deyip ki benim sizinle bir günüm var. Cehennem kıyametin bir adı yolu talaktı. Talak destekli teyle yok. Nuhdeli teyle. Talak yani talaki, mülakat elemek. Niye deyler kıyamete yolu talak? Çünkü insan dese şeyle mülakat edilecek. Biri Allah'a deyin, biri amalı deyin, biri melekat-ı nefsi deyin. Yevme tübüle sarair. Fama lehu min kuvvetun ve la nasir. Allah Kur'an'da biri refi'u derecat. Benim nemli kadar uca derecelerim var. Kim layık ola? Zul arş, kainatın sahibi Allah. Yulgir ruha min emrihi ala men yasha min ibadihi. Özü seçer kimi peygamber eylesin. Tabi peygamber ne iş gören? Liyunzire yevme talak. 124 bin peygamber. Haray seçipler o gün içi Allah bile yevme talaktı ben sizden görüşeceğim. Eğer bu alemde eliye bildiği özün kutara cirovi atsa açtı. Anam biz hamımız cirovi yok. Cirovunun mənası budur ki, biz əmalımız yaxşı olsa bu nəfs ciroda deyə Allah bunu boşlayacaq, necat tapdı. Amma bir iş görənmədi, ciro bağlandı. Necə ciro qoyarlar, vaxtı var, filan vaxtı incən, gətdim pulu, evin sənindir. Gətmədin, ev getdi. İnsan da o cür deyib, kullu nəfsin bimə kəsəbət rəhinə. Allah buraya tamam nüfus cirodadılar. Özü azad elə buradan çıx. Gözü yumdun azad elemedin, da kurtaracak yoktur. La yubeddelul kavlu ledeyye. Ve ma enve bizzallamin lil abid. Allah bilir benim mehzalimde de hiç de tevhir tapmaz. Emir aleyhisselam burada ölünü bastıran da defneleyen de onun şefenine etir vermeyin. Ölülerize etir vermeyin. Mecer kafur. Niye? Fe innel meyyite bi menzilletil mührim. Ölü dedi gün mührime benzer. Nece haccide ihram bağlı 24 şey haram oluyor. Ondan sonra gelecek. Azad olacak, ihramdan çıkacak adabı vardı. Mührim, mührimin hemşe mahrumiyeti var. 24 şeyden mahrumdi hacı. Meyyit de o cür değil. Mührimin amalı var. Meyyitin de amalı var. Hesabı var, kitabı var, əqəbəsi var. Möhrüm olan hacı əməl ilə ehramdan çıxar. Əgər əməli əncam verməsə, həmişə ehramda qalmalıdır. Meyyit də o cürədir. Bəzi adamlar bu aləmdə məsti halda ehram bağlayır, keflənik ehram bağlayır. Möhrüm bu aləmdən çıxır, Allah görsətməsin. Allah-u Teala bərzəxi niyə məhrəmanə saxlayır? Necə olardı biri gəlib deydi, əvvəl məni filan yerə apardılar, sonra bu cür oldu, sonra mənə belə dedilər, sonra bu cür dedi, belə oldu. Əslən bunlar yoxdu. Və min varaihim bərzəxun ilə yevmi yub'atun. Bərzəx var arada, Allah qoymayır. Çünki biri gəlib xəbər versə, cəmatın bütün bağrı çatdır. Şurada nə keçib? Baxma, qəbirin daşları aram, daşları orada, daşların altı tufandı. Daşların altı kıyametti, abur töçüktü bu, hansı gelenle götürüp sözler yazıpsan. Allah böhtanı diyeni salar otun içine, diğer ispat ede çık. Pardon ispat ediyor bir tatçıka. Bir gıybet. O ki gıybet ele, evvel şahs dedi ki ayağın koyu cehenneme. Tövbe eylese o şahs dedi ki ahirin ferdi ki var dolu beşte. Acer burada ki, biri gelip diyetinde ol diyor da aslında teçhiz batıl olar. Çünkü cemaatın hamısı düşer icbara. Hamısı düşer ilcaya bir tabiri elmi ve mezur olar.
Allah istemeye biri mazur ola. Allah iste insan tibi nefsinden, iradeyle Allah'a itaat eyle. Niye insanı Allah irade verip insana hiç modu da vermedi? Ta Allah dünyaya aleme eylem eyle ki ben şayisteyi ibadetem. Velo iradesi olsa mene isyan eyle. Yine ben değerlidir ki ibadet olunam. Bunu istiyor Allah senden. O da insanın rütbesi meleklerden yukarıdır. İndi bir tane hanım, mesela Mükeşşefe hanım, bile ki ölümden sonra bunun başına ne gelecek ki gözünü açıp köçüldü ya. Vahşetten tamam bu dığlar. Yetişer haddi ilcaya, yetişer haddi icbara. Kaçıp sakit olar, takip olmaz. Emre Aleyhisselam'ın iki cümlesi var. Biri budur ki diğer acer, biri getirirler bura orada için. Diyene danış. Ne oldu orada? La'ayyu bi sıfati ma şahadu ve ma ayenu. Aslan danışadım. Ya hesat diyen meren ne geldi başıma? Yok ya amirel mümini sen özün danış. Sen denen orada ne oldu? Hazreti Burey fagayru mevsufin ma nezele bihim. Hazreti ki emiri beyandı. Hazreti Cibre'yi perdeci de otaya benim yeğenim atmaz. Ama Hazreti Bey ben de eleyebilmerem diye. Ne ittifak düşünüyor da? Şimdi insana üç bir vazifedir bu neçe gün içi Allah senin el ve emaneti dedi. Hemşe bu yok değil. Subhas, sağlıyav, edehi poşarab kon. Doğru felak direnk ne davret, şitab kon. Ben nemiguyem ziyan kon ya be fikre sud baş. Ey ze fırsat bi haber. Der her se hasti zud baş. Gülün teyzi çıdı olsun. Ellezine yedkurunallaha kıyamen ve kuğuden ve ala cunubihim. Ve yetefekkerune fi halkı semavati vel ard. İnsanı armanı Allah bizi tarifleyin. Yattık yeri, ottuk yeri, ayak üstü her halde dili zikrede edin. Ve hemşe tefekkürde edin. Gör Allah ne kadar. Zamanın hey çeçeği göze, hey çeçeği göze. Zamanı göze çekmek yani otlamak. Zamanla hey otura insanın vücuduna. Çünkü için neyle bu otlandığına karşı. Merhum Amirza Cavadık Ameliçe Tebrizi. Şerdi kütelere. Baba Tahir'in şehrine derdi. Çıra her demzeni ateş be zaman. Mager men kure ahengeranım. Çıra her demzeni set tane bar men. Mager men delberi namehrebanım. Gürhara cedip satıladı. Hallese niye otureysem mene? Mager demirçünün çırak anasıyam. Hey ot, hey ot. Aslen Allah cemalin görsedenden sonra hafızı her yer otutup. Eşk peyda şudu. Ateş ve hame alam zan. Hüvellezi hüvellezi. Elem tera elem tera. Elem yaro elem yaro. Teygab-ı tesir diye özün görse diye Allah. Şimdi o kadar insan küt ola. İnsan o kadar çal ola. Bunlar hepsini boşa düşün. Nedir dünyanı tercih edecek? Nedir Allah'ın mülakat edecek? Gör bu ne kadar bir edep olacak. Ne kadar halını kan ağlasın. Alude insanın azdı. Azizler biz Qadir Qabaqdadı. Qadir azametli bizim bayramımız. Qadirdi. Esen Zilhacca Məqam-ı Məzəm rəhbəri böyle Şəhrül Vilayədi. Evveli Zilhacca'dan başlanı. Qaraati Peygamber verdi. Ebu Bəkrə apar bunu elam elə. Biraz getmişti Cəbrail nazil oldu dedi gəytər. Bunu cera ya özünü elam eliyorsan ya bir şahıs için canı senin canım. Enfu sana avanısın. Halife evvel geldi dedi ya Resulallah hata elemişen beri yok. Ama Allah'ım Teala böyle la yueddi anke illa ente o reculun minke. Dinin tarafında bir isteğe danışan. Hakkı yoktu ya sen danışacaksan. Ya o ki onun canı senin canındır. Ver Ali gibi ne bir talibe. İkincisi o namaz idi ki evvel minci dehada gildi ve vaadna Musa.
Şu orada Hazreti Musa cetti gürçün çilla tuttu Allah'tan kitap ala, alvah ala, ilm ala, marifet ala. Ümmeti boşladı, tapşırdı kardeşine ki velâ tettebi' sebîlel mufsidîn. O mufsid elemezdi ki, fısad elemezdi o, bizim için iyiydi. Cetti Allah'ımı Teâlâ ile danıştık. Bəli gələndən sonra gördü ki, ümmətdən çox nigaran idi ki, dedi, vəla tətəbəy səbiylən müsidin. Harun əxluf nifiq omi. 40 gün istəyir ümmətini tərk edə, birin qoy yerinə. Peyğəmbər həmişəlik istəyir gedə, birin qoy yerinə. Ağa bu nədir ola bilər? Bu hamısı dəlail-i vilayətdir. Ondan sonra gəldi, gördü ki, oza nədir xarab olubdir. Hazreti Harun'un yaxasından yapışdı. Dedi, kardeş, beni danlama. Bunlar hılaf elədiler, benim sözüme bakmadılar. Ağla Rabbi xfırlı ve əxik. Allah beni bağışla, benim kardeşimi bağışla. Peygamberimiz vurdu, her ne beni İsrail'de ittifak düşüb, benim de ümmetimde ittifak düşecek. Necə özü öz yerine canişin koydu, onun sözüne bakmadılar. Ben de canişin koyacağım, benim sözüme, onun benim canişinimin sözüne, benim yerimde olanın sözüne bakmadılar. Necə onlar baxmadılar? 40 il. Yetihunə fil ard 40 sənə. 40 il. Tamam heyrətdə qaldılar, sərgərdən qaldılar. Mənim ümmətimdə sərgərdən olacaq. Üzün tutu Əmir Əleyhisselama dedi, Əncə minni bir mənziləti Harunə min Musa. Harunu istəyəndə Hazreti Musa Allah'tan dedi, Əşri küfi əmri. Mənim işimdə şərik olsun. Hadi Emre Aleyhisselam'a deysen şerit-i Kur'an. Kur'an'dan rişası var bunun. Üçüncüsü hadsin özü değil. Eydi kurban değil. Bunlar hamısı imamete göre ittifak düştü. İbrahim istedi imam ola. Allah-u Mutal'da geldi imtihan eledi. İmtihandan sonra menası cihetti düzeldi. Ruh-i hadz oldu imamet. Dörtüncüsü de ibaretti gadirden. Beşincisi de ibaretti mübahaleden. Mübahale çok büyük bayramdır. Biz sahli saymışız. Peygamberle vahdetin ilam ediyor. Allah-u Teala Ali'ni diyor. Bundan büyük fazilet olar. Yani her fazilet Peygamber'de var. Ali'de var fakat Peygamber diyor. İlla enneke leste bin nebi. Buyurdu ne görüyem sen de göreysen. Ne eşidiyem sen de eşidiyorsan. Bu zahri görüntüleri, eşidilen meleleri. Deyse ki bunu hami eşidiyor. Hami görey. Fazilet diyor. Malum öyle bir şeyler var bu alemde biz görebilmiyoruz. Onu ne de Peygamberimiz göreyiz, Emir Aleyhisselam'da göreyiz. Mübahaleni çok azametli, benim azizlerim tutun. Enfusana ve enfusakın bir midal değil, danışma olmaz azametinden. O boydana hadise çiftifak düştü, Peygamber geldi Nesara-i Nezran'la mübahale eylemeğe. Ve Emir Aleyhisselam'ı Cəhdi bu unvanı Allah'ın dəsturu ilə ənfusana və ənfusakum müərrifi elədi. Amma məsələ-i əsli ibarətdir qədirdə. Mənim əzizlərim, qədir ixtizayı təbii Quranın ayələridir. Əgər qədir olmasa, Quranın əmləxədə ayəsi tətil olmalıdır. Allah'ın təbiri vələ təkunu minəl müşrikin minəl-ləzine farraqu dinəhum. İxtilaf hər kəs törətsə müşrikdir. İmamsız bəyə vəhdət olar. Necə ki, olmadı. Elm vəhdət gətirər, yox, çünki alimdə ixtilaf edək. Təqva vəhdət gətirər, yox, çünki təqvalidə ixtilaf icad edək. Həzrət Zəhra buyurdu, Cəalə imamətənə əmanən minəl fırqə və nizamən lil millət. Allah-u Teala bizim imamətimizi Mucib-i vəhdət qərar edib ümmətə və buna görə ki, dinin şirazəsi dağılmıyor. İndi bu ayəni görək, Bismillah buyur. Allah qana nə qədər həssasdır. Mən əhya nəfsən fəkə ənnəmə əhyən nəsə cəmi'a. Əgər birini öldürdü, elə bil hamını öldürür. Diritdi, elə bil hamını diritdir. İmam olmasa o qədər qan tökülür. İmamdır ki, gəlib vəhdət düzəldəcək. Və təvilin qabağını tutacaq. Təvil gəldi, qan töküləcək. İki dənə cəngi can, dünya müharibəsindən qabaq. Din deydilər ki, qan tökülüb dinə görə, hissədə görə tökülməyib.
Sonra çünkü dünya muharebesi sıktı, dediler kom cerrahi bir kan töçerçi hesat dövmeyin. Sonra ki Daesh sıktı, tazadan dediler, o zaman ki din kanı töçerçi şey dövmez. Hansı din? O din için başının üstünde imam yoktu, merzeniyet, ilmi yoktu. Allah-u Teala Kur'an'da bu reçi Peygamberle edebiyatı fark eyle. Birden fark, biliyorsunuz Peygamber'e ne kadar ihtiramı var. Ve'alleme kema olam tekün te'alem ekauna fadlullahu aleyke azima. Şöyle ihtiram sağlayı Peygamber'e. Ama dinin hulusi mehtrah olanda Allah'ın edebiyatı tercih edilir. Peygamber'le bir dille danışıyor, bizlere vahşetti. Bir kişiye katkı katasan bu dine, şah damarla yapışarım senin. Sağ elimden yapışarım senin o şah damarından. Damarı böyle kırırım. Hiç kimse seni benim elimden kurtarabilmez. Git Kur'an'ın ayasını okuyayım. Ve lo tekavvele aleyna ba'dal ekavil le ehezna minhu bil yemin tümme le kata'na minhu vetin. Ay Allah sen ki dinin hassasiyetine bir böyle halis olmağına hassassan peygamberden sonra din içime tapşırdın. Derbarı mallalara tapşırdın. Saray mallalarına tapşırdın, çorba mallalarına tapşırdın, dinle her zümerti düzeltenlere tapşırdın, tela'uve ve din dinle oynayanlara tapşırdın. Estağfurullah. Allah böyle bir işi diyor. Gördün, gördün ayet ecele kadir ola. Ve ayrı ayet okuyayım. Ve leged kitte en terkene ileyhim şey'en galila. Peygamber az kalmıştı bizlere katılsa. Acaba bir zerreni katsaydın. La azaknâke zayıfel hayat ve zayıfel memat. Sana içi kat dünyanın köteğin, içi kat ahiretin köteğin vuracaktın. İçi kat kıkat ise benim dinime. Ay perverdi cari alan, bu dilek sen hassastan pes bulacak. Dini peygamberden sonra çime tapşırdın. İstihsanlarla gelirler her ne cöller istedi istihsanatı ekliğine. Bunu böyleyle, onu öldürürler, bunu öldürürler. Gördün, eğer ayat-ı Kur'an'a bir geçer bak, isteyem sana bunları sayan bir tane, iki tane durur. Nem ne kadar ayet var. Eğer olmasa imam kaldı bunlar yerde. Merzeyyeti ilmi olmasa, Peygamber'e bu reçi Kur'an'ı nazil edilsen, litübeyyine. Ta tebyin ediyorsan, yani benim ayetlerim tebyine ihtiyacı var. Buyurun göre Peygamberden sonra kim tergin eleyecek? Olur ya siz her bir gana gireri çeri oyuncadır. Kadir ve ma adra o kema o kadir. Her peygamberi Allah yolladı dedi en akimu dine ve la teteferrakku fi. Peygamber'e dedi ki geç ama koyma dinde ihtilaf çıkın. Bismillah bu ayen azur muhakkak olabilir. İki tayfa birbiriyle davet edip Allah bir ve kuntum ala şafa hufretin minen nar. Cehennemin otun düzlemesindeydi, tinindeydi. İki tayfanın davasını Allah özür dese, bu boyda davacı düşüp ümmetin içine, minlerle firgeye irfani, minlerle firgeye kelami, minlerle firgeye irfani. Buna ne diyor Allah? Olabilir mi ya? Bir saat alan burada eleşesen, ay yok yazayım. O ayeler, cüz imamın vücuduyla muhakkak olmaz. Kur'an yerde kalır. O Hazreti vilayetuna kutbul Kur'an. Bizim vilayetimiz Kur'an'ın Şirazası değil. Şimdi tarihte ne kadar Kur'an'ı tevil-i batıl-i levler men yığmışam. Bir kitapta adını da koymuşum. Tevil, mesra-i tenzil. Peygamberin zamanından başlamıyor. Öz zamanında ayeni tevil-i levler. Hulefai Raşidin'de tevil edilirler. Onların zamanında. Ondan Beni Ümeyye tufan ne kadar tevil edilir. Ne kadar Beni Abbas tevil edilir. Tutça ta yetiş bizim zamanımıza. Hamı tevilleri ben oraya yıkmış ham. Bakanda görürsen acayip bir boş yer tapılıp ele oğrup ki oradan cireymiş içeri oyuncular demiş. Kadir günün azameti cahşını tutun. Şehirde bellensin ki bir cahşını vardı. Ele feke şehirdari olmasın. Kapının üstüne baydağı var, yazı yaz, Kadir'den bir hadis yaz. İhsan neçe beraber sevabı var Kadir'de, elü salcı bu. Az da olsa Emir Aleyhisselam'ın eşkiyle, çarçasının elinden yapış,
Bin istiyor ki der Amir Aleyhisselam'la beyat eyleyek, elimi satmayın, Amir Aleyhisselam'a tebrik eyleyek, satmayın. Balaları Sadat-ı Muazzam yığışırlar bir məscidə, şəhərin bütün seyyidləri. Hər şəhərdə bir gərək ola, cəmaat şəhər əhli gələylər, nə əzəmətlə, və eşki Əmir Aleyhisselam, beniyyəti Əmir Aleyhisselam, ehtiram eləyirlər Sadat'a, bu həftədə ki, düşübdü Ruzi Cümiyyə, inşallah müsəllədə, Sadat-ı Muazzam səftə dayanacaqlar, əzizlər iki gələylər, ərzi ədəb, bu buzur cavarlara, beniyyəti Əmir Aleyhisselam, Sadat'ın hürməti var, və o cürə ki danışıqlar zürri Həzrəti Zəhrada, Həzrəti Zəhra Əmir Aleyhisselama dedi, balalarıma mənim salam çatdırdı. Qiyamətə incən Həzrəti Zəhra onlara salam yetirir. Əuzu billahi minəşşeytanirracim. Bismillahirrahmanirrahim. Qul huvallahu ahad. Allahu səməd. Ləm yəlid və ləm yulad və ləm yekun lehu kufuvən. بسم الله الرحمن الرحيم الحمد لله كما هو أهله اللهم صل وسلم على سيدنا سيد الأنبياء والمرسلين وعلى علي أمير المؤمنين وعلى فاطمة الزهراء والحسن والحسين مع علي بن الحسين ومحمد بن علي وجعفر بن محمد وموسى بن جعفر وعلي بن موسى الرضا ومحمد بن علي وعلي بن محمد والحسن بن علي والحجة القائم المنتظر اللهم انشرنا معهم وفي زمرتهم özümü əzizləri dəvət edirəm Allahu Teala'nın təqvasına. Təşəkkür edirik. Tamam məsullar üçün çalışdılar. Poli İncilini nəsb elədilər. Şükür olsun Allahu Teala bu sürətinin çox-çox sayı təqdir və təşəkkürdür. Cənab-ı Vəziri Çeşvər bir şiddət peygirdi. Macerayı selzedelerimizi ben ürəkdən vəziri çeşvərimizdən təqdir və təşəkkür eləyəm. Bir müddət-i mədidi bizim millətimizin tərəfindən tipi çehli hücumumuz mərzilərdə mərzivani eləyibdi. Çeşvərimizin izzətində çalışıblar. Şükür olsun Allaha məmuriyyətləri başa çatıbdi və qeydiblər dinə də təzədən öz vətənlərinə onlara bu müvəffəqiyyəti təbrik ərz eləyəm. Mənim əzizlərim, bizim böyük bayramımız Eyd-i Qurbanda Urpailər bizə bətər bayramlıq verdilər. Eyd-i Qurbanın astanəsində Suved gəldi rəsmən icazə verdi. Vizarət-i Çeşvəri Suved bir dənə quruh-i ifratiyə məktub yazdı. Dedi, Quranı yoxlaya bilərsiniz. Və onlar da fətiləni çəkdilər, yuxarıya gəldilər məsəd-i əsli şəhərin içində. Qurani otdadılar. Bizim tarixinə 1401-ci ildə də rəsmən belə bir dənə icazəni vermişdi bir quruha ki, gedin Qurani otdayın, geçə o yazı istəyəm Qurani otdayam, mənə mücəviz verəysən, o da yazıysən, icazə verəm, ged Salmanların kitabını otda. Rəsmir də polisdə çişi olmayacaq, burada məlumdir. Dəlilləri də nədir? Dəlillər də budur ki, Qurupada hər nə azaddir. Biz azadını heç sədə qurban vermərik. Hətta biri istəsə Allahın əleyhinə təzahürat eləyə bildə, ona da icazə veririk. İstəsələr Torati, İncili təlvis eləyələr, müləvvəs eləyələr, münəccəs eləyələr, ona da icazə veririk. Amma nə cür olayıq, üzdən ilaqların paydağına bir ihanət eləsə, deyib, vay, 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 vay. İdən əcəl istəsə, biri bir kələmə olub, kastin nərd eləyədi, vay, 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 vay. Qurbanəm al-Xudara, yeç və mudu həvara. Üzdən ilaqlar nə rahat olar, baydağı ilə işin olmasın. Amma 2 milyard müsəlman, qoy nə rahat olsun. Qottabların, iştahların, illəti nədir, illəti bir şeydir. Onlar üzdən ilaqları adam bilik, yahudiləri adam bilik. Amma müsəlmanları yəsən adam rədrində yazmayılar. Bir dəfə qutubədən əmnə qədər kod verdim sizə. Çağrılarda deyirlər, müsəlman nədərsən adamdır. Adam bilmək ki,
Hakkı tevahüş alıyordu Amerikalılar İran'da. Dediler biz vahşi hayvanatın içinde zindeci İndi azizler azadi beyan yaxsidi ama neye cüredi? Keramet insana cüredi. İnsanın büyük kerameti vurdu ki Allah Kur'an'da bir Kur'an gider insandan danışıp. Ben Kur'an'ı otta azadi beyanla bu oldu kamilen tenakuz. Azadi beyan buna cüredi ki insan terbiyat ola insan terbiyatına cüredi. Asli terin kitabı terbiyatı beşeri otta yasan da azadi beyan. Zülfü Bey Azadiye beni zitti oldu. Azı Pileysuz Harda'dı. Bir defa biri gelir kitabı otta. Devlet de diyor benim ihtiyarım yoktu ki cemaati otta idi. Bu resmen götürüyor çaraz vereyim. İmzalayın. Çet sene icazı verdim Müslümanların kitabını otta. Neysen bunun manası ne deyil? Resmen müvafıkat elemeğin. Yani bu Kur'an'la zence çıkıp. Müslümanlarla zence çıkıp. Afkar-ı Umumiye Müslümanlarla zence çıkıp. İlan-ı cancıdır bu. Elbette bunu sana deyim. Zahiri geziye azadiye beyan diye. İçeri odur. İçeri budur Çin'den part değil. Münfezir olayım. Ki İslam bebeleğine Avrupa'da rüşt edin. Ben Avrupa'da membere çıkmışım. 6 milyonu çiçeği fakat Fransa'nın Çin. 6 milyon. O kadar rüşt edin İslam orada. Hiç dedi Çin'edi. Gazaptı Kur'an'da. Budur ki pişlefte gedik kabağa Avrupa sabah təsir olmalı diye lan kiliseleri birbiri Müslümanlar alaylar. Keşişi gördün özün otladın. Ki niye biz rüştümüzü vermişim elimizden bizim kiliselerimiz məcid olayım. Mən devleti söyde bir sözüm var. Sen eğer Allah'la davun var deyin. Bunu bil. Kur'an'ı otlamak ne sen Allah'a zarar vuramaz. Eğer Kur'an'ın kutsiyetiyle senin müşkülün var. Pes bunu bil. Kur'an'ı otlamak hiç var. Kutsiyeti Kur'an'a zarba vurmaz. Minlerle de sen otlasan Kur'an'ın gedaseti yerindedir. Gedaset denen emri nefsul emri değil. Ve eğer isteysen fütüşün budur ki İslam'ın irelic etmeğinin kabağını tutasan ona göre gelip Kur'an'ı otlaysan onda bunu bil, laf artık artılıyor olacak İslam'ın. Bunu tecrübe nişan verin. Her yerde Kur'an'a oturuplar, ne kadar Avrupa'yı, Amerikalı kaçıp Kur'an'ı alıp. Böylece bu Kur'an'da ne var bunlar otdeyler? Ele Kur'an'ı almak hemen, Kur'an'ı okumak hemen, Müslüman olmak hemen. Kur'an'ın cazibesi. Danışılmıyordu Kur'an'ın cazibesinden. Allah bile Kur'an'da ben cazibe var. Tecrübe verin nişan verip deyin. Ki her vakit Kur'an'ı otlayıplar, Kur'an'lar nayab olup fırışkahlarda. Götürüp alıp yuparlar. Urupa sen ki mücerreli ilham eleysen huşunetine muhalifem, irhabla muhalifem, terörizmle muhalifem. Yaxı senin bu işin cemaati soğuku verer huşunete dair. Senin bu işin bahis olar cemaat geri kanunu yolları intikap ediyordu. Sen kalın Kur'an'ı ile kitabı ile ne işin var? İşin kurtarıp deyin. Dünyanın müşkülatı kurtarıp denilene Kur'an kalıp deyin. Oturasan. Kur'an bizim Müslümanların asli sirvetidir. Kur'an bizim asli mirası ferhancımızdır. Asli mirası ferhancımız damdvardır. Bizim Kur'an'ımız, sünnet-i peygamberimiz, kelamat denmesi müminiz. Şimdi senin de sirvetin var. Suvet. Senin sifaretin, senin çeşmelerde, memleketlerde, ülkelerde senin sirvetin değil. Alın senin gelseler, sifaretler ve otursalar. Orada da diyeceksen azadiye beyan diye demeyeceksen. Orada da diyeceksen azadi diye demeyeceksen. Böyle bir tane çok mühim söz deyin. Vatikan burada niye sakit eyleşip? Vatikan sakit eyleşse malumdur ki şerif için zürmedi. Belki bundan yukarı malumdur ki perdenin arkasında işi gören ile Vatikan özü değil. Ta bu zürbuları yücürdü Kur'an'ın üstüne. Yol neydi? İşin ne yol var burada? Biri budur ki tamamı memaliki İslami Suedin mahsulun sanatın işletme. İşletsin kıyamette Kur'an'ın yüzüne bakabilmeyeceksin. İşletsin Kur'an senden muhacize edecek. Mahsus maşınları var, mahsus kamyonlar var. Bu biri değil. İkincisi budur tamam memaliki İslami bunu sefirin çıkardılar söyle. Kur'an'a itiram sen harda Allah'a göre gezer edeceksin. Müslümanın bir tane vazifesi var. Allah onu isteyecek. Diyecek hatam bana göre gezebeledim. Allah iki meleke dedi gidin bir şehre batırın.
Gəldi batıranda gördü bir dənə abid, əcəb ibadət eləyir. Mələkin biri dedi, bu şəhəri çövrəcəyən Allah deyib. Biri dedi, yox, bu cür ibadət eləyən olar. Çövrərsən, bu da ölər. Allah'ım razı elədir. Allah dedi, çövrün, o abidin də başına çövrün şəhəri. Niyə? Dedi, o indirincə mənə görə qəzəb eləmir. Biri başı açıqdı, Allah'a görə qəzəb elə. İxtilat qonaqlığı eləyib, Allah'a görə qəzəb elə. Gətiribdi, çağırıb qonaqlığa, Allah'a görə qəzəb elə. Rişvali, Allah'a görə qəzəb elə. İdarədə münkürə, böyük münkürə mürtəkib olur. İzahi beytülmən elə, Allah'a görə qəzəb elə. Liyəqiyyə bihimul kuffar. Quran ayəsidir. Qul mutu bileydikum. Quran ayəsidir. Əgər bu mən dediklərim olsa bu iki dənə, onda görərsən ki, nəcir olar, onda görərsən ki, suet gəlib deyir, deyir, gətirin o başıma uzun altın öpün. Amma bu işləri görməyin, anlamadım. Deməzsən, o zaman ki, əvvəldə başlandı, Şarlı Obdo başladı, o zaman ki, Danmarç başladı karikatorları, belə bir iş olsaydı, ələncə bura çatmazdı ki, əli, indi suet vətən möhtazı NATO-a qoşula, Möhtazdır Türkiyə rəy verə. Ələn aləm İslam Türkiyə baxır. Görə ki, Türkiyə burada nə iş görəcək? Vay bir dənə də bir söz deyim. Dövləti Suedə deyim ki, Gustav Lobo'nun sözünü yaz gözün qabağında, kaxunda, asda. Dedi, dinin 100 canı var. 100 dəfə də öldürsün, din təzədən dirilər. Günlər münafıqlarla İsrailin ozası dərsi ibrətdir o zalim hükumətlərə, o intiqardan istibdadı hükumətlərə. Allahın əcür gördü. Polis Albani 2000-ci dəfə həmlə elədi, birdən 1000 nəfərlə həmlə elə. Bir dətə bütün həzmə gətdi onların məqərdinə. Amerika Avropadakı təbərri eləyir, haşa eləyir, deyil. Biz zəmərbüt dörbularla da biz yoxuq mənası, yəni bu cəqət oldu. Budca gətul Amerikanın, Avropanın budcası ya. Yəni, bütün Şiraza dağıldı. Niyə bu işi görəylər? Çünki əxir ixtişaşatdan münafiqlərlə kişifa eləyənmədi. İndi onun tavanını verir. Tarix məsləfi da soğuşdu. Cibheyi küf, bunlardan yaxşı istifadə elədi. 40 il, indi görək ki, baba cümur, İslamilə cümbəcün artımı var, etilası var, iqtidarı var. Bu cür gedək qabağa, bu nə dərdə deyə pılı xəşdi yox deyə bunlara. İsrail, İsrail bir dənə nəsli cəsur Filistində müvazə olur. Nəsli cəsur ki, çardamı heyrətdədir ya. Hardan buna gedir təçizatı, silahı, cərmi, bumi, bumi. Yəni özləri düzəldirlər. İsraillə gəlib çırpışmağa, bomba huşmənd, bomba ki, uzaqdan hidayət olunur. Bunu kim düzəldir? Filistinin zavanları düzəldir. Gör özün nəxədə itirib. Hava peymayı F-16-lə həmlə elədi. Qəzziyə. Bu nə arzışı nizamısı var, nə dəyər dəyəri var bunun. Bir dənə kimi nizamilərə F-16-lə həmlə eləyərsən. Paç abrısıcı. Bu nişan verir, İsrail oçu var, aşıqdədir. Nişan verir ki, nə qədər hərastadır. Gəldilər şəhərə çişinləri, təhsil elədər, müsəllə elədər, deyilər, vurun Filistinləri. Bu bir iftizah oldu ya, Amerikalıların səsi çıxdı. Qrupalların səsi çıxdı, rəis əzazmanı milərin səsi çıxdı. Sən bu şəhərə çişinləri, Səhyunist şəhərə çişinləri daraşdırırsan Filistinlərin canına. Niyə üçün özləri bir iş görə bilməyik? Laf bətərin deyin, Niruyə Nizami və İntizamiyə İsrail eləm elək. Dedi ta, tədilatı, qəzayı olmasa biz iş görmürük. Qissəsi soxdulanı deyil. Netanyahu istəy tədilatı qəzayı ilə hər nəyi özü yola əlinə. Bunun da oçular təzahüratdır bunun əleyhinə. Axırda Niruay Nizami intizamilə girdi içəri bizdə cəng eləmiyor. Tədilat çək əzay elə. Bu həftə gördü Netanyahu nə dedi? Dedi nə elədi? Mən neçə bəndi də pozaram da gəlin. Gör iş yeri para çatıb. Haa. Nəticəsi versə nə olub? Sel kimi sərmayə qızar qaçək. Sıradan sel kimi böyük şirkətlər, iqtisadi şirkətlər qaçək.
Ve böyle bir muhazirat-ı mertus da İsrail'den başlanıp cücden yıldılar Yahudiları dünyadan oran. Ha bunlar her birisi İsrail'in beynin sındırmalı bir şey değil. İndi Netanyahu o kadar zelil olup Allah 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 Allah. Bu hafta Amerika'ya yalvar edi. Dedim beni niye davet edemeysen Amerika'ya? Allah Ekber. Allah'ı tanımayan, bilmeyen nedir bir mevcut. Gör. İşi Allah'a ara çattırır. Niye için zulm ayak usta dayanmaz. Zalim kalabilmez. Zalim bir cevalan verer. Bir neçe gün. Onu yallar mesal verer. Ama vala yahseben Allah'a gafilen emma yâmelud zalimun. İnnemâ yuakkirhum li yevmin teşkesu fihil absar. Allah böyle bela fitşilememe zalimlerden gafile. Emden bunlara bir mühlet ödeyem. Şimdi o güne gelip yetişeler ki gözleri berelecek. Teşkesu fihil absar. Bilhakki devle velil batili cevle. Hakkın devamı yollar, batılın cevalanıyorlar. Dünyada hiç yeşverdi, İsrail için zindanı yok. Ne kadar mümin var tutup salıp zindana, ne kadar Müslüman var tutup salıp zindana, ne kadar takvalı insan var salıp zindana. Ülemalar için ne böyle alimdiler, tutup salıp bunlar hamısını zindana. O her zindanı var, bunlar çok da acından işkenceden öyle ya. Ben hem İsrail'e hem her hükümeti için zindana salmakla istiyorsun saklı ya. Öz milletin zindana salmakla istiyor. Özün saklıya. Ona o sözü okuyam ki zindandan Musa bin Cafer Harun Erreş'te söz yolladı. Masaj yolladı bir böyle müziler. Dedi ki Harun Erreş'in bak. Buna gerek o zindanlar benim sesimi eşitseler yatsınlar vursunlar zindana. Dedi innehu len yenkavya anni yevmun minel bela illa İn gava anke ma'ahu yevmun minel raha. Dedi Harun el-Reşid. Bir gün benim bu belalı günümden ki soğuşaya. Senin de bir gün o çefelemeli günlerinden soğuşaya. Hey benimki de soğuşacak. Seninki de soğuşacak. Hatta ten gavduya cemiyen. Senin de o hoş günün kurtaracak. Benim de bu belalı günüm kurtaracak. Hasan kurtaracak ila yevmin leysa lehu inqida. Bütün hiç onu kurtaracak yok. Alan bu zindan ahır bana kurtaracak. Senin de şefin ahır kurtaracak. İçimiz de yetişecek bir güne. O günün kurtaracağı yoktu. O gün için yaktarı fihil mubdilun. Orada batiller beter tuzuflar. Beter başına kapazı vuracak. Ama gerek yoktu. Bakaysan zindanın kuşasında eleşip göz ve hırda görsen ey, o çok büyük insan. Ulduza bak. Ulduz gör ne hırda görsen ey. Ama yok ona yetişenden sonra. Göreysen min beraber bu çürədi. İnnel kevâkibe fî mehalli uluvviha le tura sigâren ve hiye gayru sigârin. Bakanda göreysen ulduz sigârdı, hırdadı ama gayru sigârı. Bana geçer deyirler her ki var şam e khuda avrat fufu şam key suzat ve suzat fuze u Allah'ın şamın çetizi dersen şam çetizmez çeşmez ki öz sakalın yanar. Çok mühim söz var idi fırsat olmadı inşallah atiyede varid olacak. Bir tane fakat sözü arz edeyim o da budu ki 24 ay bundan qabaq mən Ahəni İsvəncinin külüncünü vurdum. Mənə dedilər 30 aya amadədir. Bilirsən Ahəni İsvənci çox böyük karxanadır. Madər köhlü karxanaların biri diyor. Yola düşsən əmrə qədər fuhlat sənədi bizim ustanda başlandı. Mənə dedilər 30 ayda bunu iftitə eləyəcək. Hələn 24 ay keçib əsəri iftitahda yoxdur. Dəsgahlar iç Urupadan alınıb, Çindən alınıb, karxamısı qaridari olub. Müqəddəmat əvvəlimizi gündən düzəlib. Sümüşçülü də yoxdur. Ustani Ərdəblin 30 milyon metr mükəbbi Abu Fazıl abi var. 2 milyon metr mükəbbi bu karxana alıb ki, Abu Fazıl abi. Bu karxana foqlu adəmizə mühümidir. İllət-i təxir nədir? Əhl-i fənni biləy nədir? Əhl-i fənni biləy illət-i təxir nədir? Müdiriyyət Ərşad Ustandan istəyən ciddiyyətlə bu mövzunu şəxsi vəziri sənətin özünə. Şəxsi vəziri sənətin özünə. Bu işi inşallah peyciri eyle ve bu millete cevap diyor.
إن أحسن الحديث وأبلغ الموعظة قول الله عز وجل أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم قل هو الله أحد الله الصمد لم يلد ولم يولد ولم يكن له كفوا أحد